Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri Əvəzkar divizyondayıq və 11-ci turun oyunudur bu günləri. Hard Rock Bakı komandası Yaşıl Nakitkadır uşaqlar və onların rəqibi Əvəzkar divizyonun güclü komandaların biri. İkinci yerdə gedir komanda Qədim Qala Bakı komandası, qırmızı formadadır. İki komanda da bu günlər 3 xal ideallıdır, düzdür bugünkü oyunda birbaşa favorit Qədim Qala sayılır, tutduğu mövqeyə görə və sərgilədiyi oyuna görə. Biz də yavaş-yavaş çıxaq, öz mövqeyimizi tutaq. Kera, fit götlər, fit də var, kart lazım deyil, fit götlüsü. Fit ver ona, fiti ver. Hə, fit ver. Balaca sumka da olmalı cibində. Hə, balaca cibində, balaca sumka, Nike'da. Hər şey hazırlıqa gələmi, kart da, fit də, hər şey. Orada mən qapın bağlı. Hər şey nəzərə alıram da, hər şey nəzərə alıram. Var orada, şistok da var. Hə, deyə balacanın sumkanın cibindədir. Hə, balaca sumkanın balaca cibində, hə. Qabaq cibində olmalı, bax ora. Oradadır. Hə, fitdir, Allahsa, 5 saatdir deyirəm. Yatıbsan fil qulağında. Şö, başlaya bilərik prinsipi. Şö, fit verildi və oyun da başladı. Möhtəşəm Skoyber qarşı durumu olacaq. Gentleman Skoyber pas rəqibə. Bir interesans ki, Gentleman Skoyber pas gəldi və maraqlı o qarşı durumu başladı. Gördünüz kim bu günləri? Hakimimiz bizim gecikiyor. Hakimimiz gecikiyor, ona görə də Kera hələlik Kerem özü Regulovski verəcək oyuna. Zavorda Daşov köşe bir zərbə 2 dəqiqələrdən. Zaurinho, komandanın baş məşqçisi, rəsmi olaraq baş məşqçisi sayılır. Kamal heyəti ilə sizi tanış edeyim, deməli başlayaq. Qədim Qala komandasından qapıda Cavitdir, müdafiədə Səttar, oy, xoş gol, bəli, bu da gol. Qoldu Zaurinho, qolu mənif olur, qəşşə bir zərbi ilə topu setkiyə qovuşdurdu. Heç qapçını rəngi rufuda incimədi, deməli Zaşdırda, Səttarla, Polalı Əfqan oynayacaq bu günləri Qədim Qala komandasında. Mərkəzdə Babayev, Elvin və Yahyayev Akişi və qabaqda da hücumlu komandanın baş məşqçisi Zaurinho Dadaşov və Zaurinho Dadaşov. Hardcore komandası qapıda Vitalikdir. Zaşdı da. Həbiş oynuyor, sentralini Zaşidik kimi. Zaurinho özü gələcək, Zaurinho solcundan ayrıyəliyir, görək bunun davamı nə olacaq və out. Səttar Aşı alınmadı, pas keçmir və top getdi. Məxart qorxamaz, qapıda Vitalikdir, Zaşdırda. Dediyim kimi, Əbiş solda Cahangirov, Cahangir sağda Mədət hücumda Röyalla Ələsgər oynayacaq və start heyət belədir. Hardcore komandasında Hard Rock baxışlı, Hard Rock komandası Ələsgər gedir, qəşəyə gedir zərbəsi. Oy, çox təhlükəli idi, çox təhlükəli bir epizod. Yaxşı qutardı hər şey. Qədim Qala üçün hələ ki 1-0-dı, yenə qol mərifi Zaurinho olub 2 dəqiqələrdə. Səttar, qəşək zərbəsi, oy, Vitalik reaksiyonu, yaxşı reaksiyonu göstərdi. Mədət,
Royal topu qəşəh qəbul elədi. Uzun bir atörmə. Mədəd zərbəsi yox. Top qapıya düşmədi olan şeydir Mədəd. Papıtka, ni pıtka. Papıtka, ni pıtka. Babay verin. Qolda Əfqan başlayacaq auto. Komanda yoldaşlarından uzun bir ötürmə. Rafət gəl, yavaş yavaş gəl, Rafət gəl. Çox bəs Çobotins gələk. Real, Real özü gedəcək və... Vaxtı tənzimlə Rafət, vaxta baxışız, inspektor vaxtı ilə. Rəsgər. Yox, zərbəsi dəqiqdir, əsgərin, olan şeydən əsgər, şeyləmə, dərd çəkmə. Futbolda yaşı baş verir. Çatar. Demək qədəm qalaq komandası turnir cədvəlində. Oyna, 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 xəti. Tam keçməyib, tam keçməmişdi. Eyb yox, Taycu fit verdi, oyna. Fit verdi. Zangir arxaya oynayacaq. Deməli, qədəm qalaq komandası turnir cədvəlində ikinci yerdə gedir bildiyiniz kimi. 24 xalı var komandanın və Sparta komandası ilə eyni xalları var. 24-24 sadəcə qədəm qalaq komandası Sparta 2 dəfə uduzu. Ona görə birinci və ikinci dövrələrdə cəmi 2 dəfə uduzu və ikisi də eyni komanda Sparta ilə olub məqlubiyyətlər. Ona görə də komanda şəxsi oyunlara görə şəxsi oyunların nəticəsində görə komanda hal-hazırda ikinci yerdə gedir. Aşı! Oy, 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 aşı, aşı! Çoxdan da aşını görmürük. Və nəhayət ki, gördük aşı. Nə yapıyorsunuz, nə yapıyorsunuz? Və dediyim kimi, oşum qədəm qala ikinci yerdə gedir. Hard Rock komandası isə bildiyiniz kimi Baku City komandası yerinə girib turnirə. İkinci dövrədən yeni komandadır, gənc komandadır və Vitali qol. Davavka da gəldi və Babayev Elvin qolu vurur. Vitali çıxartdı, amma sonra Davavkası gəldi Babayev Elvindən və 2-0. Qədim qala komandası yavaş-yavaş bu oyunda favoritliyin subut eləməyə davam edir. Əbiş. Aşı. Real, Real. Opa, krasavçı, qəşkərə gəl, Real gedəcə zərbəsi. Yox, Cavid yerindədir. Möhtəşəm skoy oynayır bu qafçiz. Həmişə kimi perfecto, perfecto performancıya göstəriyor. Cangir zərbəsi alınmadı. Deyim, top ayağa yaxşı oturmamışdı. Müdafiədə əbiş yox. Şöni çox inamlı təsir bağışdır bu. Zaşidik, maşidik. Real zərbəsi. Səttar son anda özünü attı. Son anda özünü attı. Zangir. Top çıxıb, top çıxıb, top çıxıb. Real. Yox, bas keçmədi. Ağa. Qışı bir ötürmə var. Əbiş birinci oldu. Hard Rock komandası dediğim kimi etdi. Təzə komandadır. Amma qəşəy oyunçular var. Əməli başdı belə oynayan uşaqlardır. Sadəcə hələ ki komanda tam şəkildə pişməyib. Bəyəklər hələ əbiş dedi ki, əbiş deyə bağışlayın. Bəylər dedi ki, bəs bizi güclü komandaları salırsınız. İş turlarda dedim ki, sadəcə burada qrafik belə qurulub. Birinci dövrənin elə bir ki, birinci dövrənin təkrar oynanılır. Yəni sadəcə ev səfərlər dəyişir. Birinci dövrənin təkrar oynanılır. İndi inşallah bu qrafiki də mən paylaşacağım komandalarla, tezə gələn komandalar görsünlər. Sadəcə buna görə yəni komanda 2 dəfə davalı olucu, 3-cü yer, 2-ci yer belə komandaların düşür, yəni bəxt belədir. Bəxti belə gətirib, amma komanda tam boyu boyu yüksək performancı göstərir və əla da futbolunu maaş etdirir. Cangir. Birinci oyunda, oy xaroş, birinci oyunda bildiyiniz kimi Hard Rock komandası 8-5 hesabı ilə
məğlub oldu Xətai komandası. Xətai komandası bir komanda deyil. Komanda üçüncü yerdə gedir turnir cədvəlində. Əsgər gol da yazdı. Bəli, bu cavan oğlan Əsgər möhtəşəm skoy performans göstəriyor bugünləri. Keçən oyunda da 4 qolla yadda qalmışdı, poker eləmişdi. Bu oyuncu Zəvrəm isə pokeri dəzdi, bəli, poker eləmişdi. Komandanın əsas döyünən ürəyi, bəli, vuran ayağıdır. Döyünən ürəyi vuran ayağıdır. Əsgər indi hər oyunda indi görə indi keçən oyun 4 qol vurub görə indi bu oyunda hansı nəticə göstərəcək. Zaurinho Trelli Royal gedəcək, Royal sürət yığır, Royal gedir, sağ olun. İrəliyir, Royal gedir, Royal gedir. Yara gedirsən, Royal meydanca qutardı. Meydanca qutardı. Royal. Əmiş. Vay, xaroş. Babatinski bir zərbə ilə Əmiş. Topu qapıya gol olsaydı, həqiqətən də. Möhtəşəm skoy bir gol olardı, amma ki, bəxti gətirmədi, ki, gətirmədi. Səttar geçen oyunu bırakır Sparta ile. Dediniz ki, geçen oyunu Sparta'ya məğlub oldu qədim qala. Hemen oyunda Puallı Əfqanla Səttar oynamadı ve onların yeri görsənirdi. Onların yeri müdafiədə görsənirdi. Düzdür, komanda kifayət qədər güclü oyuncular var qədim qala komandasında. Qədim qala komandasında. Bəs sərbəst zərbə verir hakim qapçı. Qapçı çöldə başlamışdı. Oy oy oy, səhv götürmə Royal. Sürət yığır qəşəb, Ərəbazi. Cavid çıxdı vaxtında. Royal. Zərbəsini blokladılar. Və out Cahangir başlayacaq. Vitalik birbaşa arxaya qapçı izdə. Keçən oyun bir dənə qapçı gəlmişdi, Naib. Onun sonra adını öyrəndim mən. Neizvestni qapçı izdə Naib. Adı Naib idi oyuncusu qapçının. Sadəcə nəysə Kamala yollaşları dedi ki, biz onu adını bilmirik. Yəni oyun zamanı adını öyrənə bilmədi. Əslər olsun ki, amma indi bilirik ki, oyuncu izdin adı Naib idi. Cahangir. Sola, Əbeş. Baxır deyə görəb kim var. Qaçın qabaq əlimdən deyə göstərirəm. Deyə bir də onu qalmışdı gəlimdən göstərim. Oynamaq lazım mədəd. Real sağlı bugün yarı yaman. Yaman bürkü hava yaman üstüdür burada. Dəhşət boğuluram. Gələk soyunum mən. Gələk soyunum qardaş. Soyunum gələk. Kaslarımı göstərim hamı. Əzələrimi göstərim. Bicepslərimi. Tresimi göstərim. Nəfəsim kəsir dücə burada. Oy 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 Cahangir. Oy xaroşun qəşəb bir zərbə. Yedən əsgər deyə getməli gəzində. Bu səfər Cavid yaxşı oynadı. Əbiş. Əbiş baxır. Əbiş sol cinaha. Əbiş. Yox, keçə bilmədi Əbiş. Rəqibi. Əbiş. Əbiş özü gedəcək. Əbiş gedir. Royal. Royaldan qəşə. Hərəkətlər yox. Allah madı bitirli. Babay verin. Solcuna Zaurinho. Zaurinho çəkəcək. Zaurinho çəkəcək. Baxdır. Yox, Allah madı. Müdafiəçilər burada yaxşı oynuyor. İmkan vermədi. Zərbə indirsin. Əfqanın zərbəsi qapçı söyləmiş ki, bir anlıq yox, o da nayalı olan şeydi, Vitalik olan şeydi. Zaurinho. 8 nömrəli oyuncu Zaur. Oy, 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 az qala, az qala, az qala, boşluğa, bax, boşluğa. Royal. Royal gedəcək, Royal qəşəklə gedir, pası da verdi, amma səhvləri belə rahatlıqla keçmək olmayacaq. Hesab hələ 2-1-di. Hesab hələ 2-1-di. Bir top üstünlüyü var. Qədim qala komandasının ümumiyyətcə iki komanda da eşitdiyimə görə bu oyuna biraz nasaz gəlib. Biraz deyək, tam Bayvoy gələ bilməyib. Nə mələ Bayvoy yanım. Ümumiyyətcə Qədim qala komandası heyətində
Orustan uşaqlar, əksəriyyət Orustandır. Rəqib, rəqib. Rəqib komanda, Hard Rock komandasında isə dünənləri işlədiyimizə görə partlayış baş verib. Xətay deyəcəyim, bağışlayın şeydə. Targovda. Targovda verək. Partlayış baş verib restoranda qəşəng bir. Partlayış baş verib restoranda və uşaqların əksəriyyəti oradaymış, yatmayıblar gecəni, yatmayıblar. Yaxınları, dostları, tanışları oradaymış deyəsən və ona görə də dedilər ki, yatmamışıq. Yəni, rəqib də qədim qalı yatmayıb gecəni, ona görə də biraz sveji mveji gəlmiş uşaqlar oyuna. Ümumiyyət çalışacaq ki, bir saat aşağı indirək biraz saatları, vaxtları. Çünki həm yorucluq, həm isti hava üstə gəlir. Nemət basını verdi, Nemət qapıya vırsaydı, məncə qol oydu. Su demək olar, düz qapçının ağzının içində girmişdi. Düz qapçının ağzının içində idi. Əskərdən qəşər ki, Cangir, Röyala zərbəsi. Babatın çıxıb, zərbə ama top qapıya düşmür. Səri yaman, böyüküdür, bura vahşi nəfəs almaq olmur. Hündürlükdə vahşi nəfəs almaq olmur. Hündürlükdə bütün istiliyi bildiyiniz kimi isti hava imişə. Yuxarı qalxır, soyuq hava isə nabarot aşağı düşür. Real. Abay verir yox. Boy topu başlayın. Zaurinho. Bağda Afgan arxaya. Cavit. Turyun en yaşlı qapısı istərdən biri deyil. Cavit. Səttar. Opa. Seymur. Canavar Seymur. Gəldi. Gol. Bravo. Bravo. Bravissimo. Hela bir asist. Və Zaurinho topu setkaya qavuşdurur. Asisti verən isə, asisti verən bu cavan oğlan idi, Seymur. Və Seymur da pası verən qəşək bir ötürmə və budur qəşək kombinasiyonu və budur qoli. Gəldi. Dəşli baş verib komandada Məhi meydançıya daxil oldu. Hard Rock komandası niyyətlə Məhi meydançıya daxil oldu. Məhi, yox, Məhiyyəddin, Məhi. Səttar, kontratak ola bilər, yox, oy, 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 tük, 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 tük. Sakit, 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 sakit. Uşağa top deydi. Yaxşıdır görsən, vəziyyəti uşağa. Yazıq uşaq qatdalandı. Söp, belə. Gentlemanskoy, mentlemanskoy, jest. Əskər, əskər, yedə dəmin özmən süqəsini qal. Əsav 200 olur, bravo əskər. Dubl elədi, mən demiş kimi ki, bu oyuncudan çəkinmək lazımdır. Çünki bu oyuncuyuz. Keçən oyunda dördün vurmuşdu. Ücə yavaş-yavaş göp-bagüp vurmağa başlayıb. Ayaq ücə topa oturub. Deyin ki, verin topu verin. Mən ücdən qoyacam, ücdən qoyacam qapıya. 3-2 oldu hesab, 3-2 oldu hesab. Şəhərə gəzlər yox. Alınmadı və out. Balda Əfqan, Çatar, Çatarın qəşə zərbələri var, bildiyiniz kimi sürətlə gedir toplar. Real. Yenə Cavid yerindədir, yenə Cavid yerindədir. Hərəkət edən top var, elə istəyirəsin. Thank you.
Out. Topu saxlayın, topu saxlayın. Topu sağla bilir. Royal. Royal'dan geçer. Hakikaten Royal özü. Yox, top trilli. Zaurinho kontratak ola bilər. Üçün keç kılar. Zaur. Zaur özü. Zaur baktı. Sol özü. Pasını verdi. Ay ay ay. Ağaçı. Ağaçı. Neyse. Biraz bu günleri de zeyf koydu. Neyse. Vəziyet. Zeyf koydu. Vəziyet. Formada değilim. Bağışlayın. Mehi. Mehi gidecek. Mehi'nin kabağını. Seymur. Maşallah. Laydi var. Laydi var. Seymur kesti. Ve Bodur. Temine Zaur. Gol! Bayansta Şobutinski, Mobutinski bir səhv və Zaurinho. Zaur bu topu setkaya qovuşdurur. Bravo, hesab 4-2 oldu. Hesab 4-2 oldu. Şuan topu mərkəzə verin. Dörd iki. Cangir ve komanda şaşırlar ki uşaqlar tam bayboy oynaya bilmir. Hardrot komandası, Hardrot evi, Hardrot evi, Hardrot, Hardrot komandası ve Royal'a karşı Çubutinski hərəkət var idi. Ebeş ve bir şey karşı daha çok vardı, itiləmişler oyunu ve yavaş yavaş follar artıyor. Follar yavaş yavaş artıyor. Test başladı. Mehi. Mehi özü. Mehi fırlıyor. Göt dinleyecek sağa. Ebiş. Ebiş axtarı. Kimi axtarsa. Royal. Royal. Yex. Oy. Xaroş. Pişek kimi. Pişek kimi de maçıla. Cavit. Aşağı. Bir ara bas burada. Hoppa. Əsker. Əsker. Yeni de bilir. Kapıcıyla. Bazını verdi. Royal. İyi. Gol, Bajosta, Royal, bravo. Bravo, bravo, bravissimo, Royal. Özür, Royal, yox, Royal, Royal, Royal. İki dənə yi var adında bu olan. Bu olan pasportunda adında iki dənə yi var. Ümumiyyətcə, Azərbaycan pasport stolu kimi analıq, atalıq olmayan pasport stolu yoxdur. Bir adın üç dənə yazılışı var. Yəni, belə şey, dünyada belə şey yoxdur. Dünya praktikasında eyni adın 3 növ, 4 növ yazılışı yoxdur. Ancaq Azərbaycanda, ancaq Azərbaycanda Ələsgər adı 3 pozisiyada yazıla bilər. Biri Ələsgər, ikincisi Ələsgər və biri, üçüncü də görmüşəm çempionatda Əli Əsgər, bəli, bəli, Əli Əsgər. Yəni, Əsgər yox, Əli və Əsgər. Və belə, iki addan ibarət, yəni, davada yazılan bir ad. Yəni, analıq olmayan, yəni, atalıq olmayan bir həqiqətən də bir ölkədə yaşayırıq. Basbır, stol, ürək nəyə destri adlar da yazır. Yaşı, Zaurinho, Zaurinho baxar. Sağa, bir ötürmə, Polda Efkan, iyi. Yox, yaşı düşünmüşdü. Aşı. Əsgər. Əsgər, Əsgər baxır, hər yer fırır. Ya kim var, kimlə oynayaq, imkan vermirlər. İyi, Royal. Oy, xaroş. Babatinski. Ötürməydi, həqiqətən qəşəb, biraz siz. Amma gol yoxdur. Gol yoxdur və Vitalik topu çıxardır. Nemət meydançıya daxil olub. Aşı. Birinci sənin bitməyinə bir şey müşəyə qalmayıb, təxminən. Təxminən haradasa bir dəqiqə vaxt qalıb. Baxır Ələsgər. Cangir, gök kimi tabi, oynayacaq arxıya Əbiş. Əbiş kaman tərdif deyir, yorulmuşam. Rafət! Rafət, hay Rafət. Bez dabavıq, bez dabavıq. Çatar.
Abiş neyinecek? Abiş bağır, çekir. İmkan vermir, nəzər beğendirsin. Blok aldı zaşitlikler. Akişi kontratak olacak mı? Yox, çoxdur zaşitlikler. Arxaya qayıtdı mı? Nemət. Sağcınlarla geçecek. Hərəkətlər ama yox. Alınmadı topu. Zavur meydansa saxlaya bilmədi. Royal. Sola. Beyler toplar Kamala kapitanı. Mehi. Sağcına hala sükür. Hala sükür. Yenəcək dərbəsi. Vay xarroş. Ama kime top deydi? Settardan top Bulavoya gidir. Nemət deyir. Davay başlayın. İqlav oyunuzu başlayın. Barba gidir top oğrunda. Burada. Həmişin zərbəsi dəqiq deyildi. Suxodu vurdu elə gözləmədən. Qubbulatdı kapıya. Cavitdən uzun bir atış. Yenə də bir zaşit daha yaxşı özünü göstərir. Zaurinho. Nemət. Zaur. Tadaşov Zaur. Bir pas ve out yaşalarını. Beyler. Abi şey topladı. Bakır her yer fırır. Beyler. Yoruldu böyle bir çıkamanda. Hissi olma nesibi. Yorgunçluk var. Abi son kün zərbəsi ola bilər bu. Sonuncu kün zərbəsi ola bilər. Bəli bu birinci hissədə. Yox. Və birinci hissə bitdi. Birinci hissə 4-3 hesabıyla bitdi. Like verin, abunə olun, paylaşın. Və fasilədən sonra yenə birlikdik. Kanalı dəyişməyin, bizimlə qalın. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri, ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra gördüyünüz kimi hesabı 4 düşdüm. Bəli, orucluq ay girib, bəli, həm oruc çox əksəriyyət orucdur və havalar da qızışır, yavaş-yavaş qabalar qızışıyor və bizim bu çempionatın da gidişatı və çətinləşəcək. Ümumiyyətcə bu turniri mən deyərdim ki, hardasa yanvar ayından, hətta yox ya, sentyabr ayından başlamaq lazımdır. Sentyabrdan başlayıb və rahat istənilən sayda o komanda yığmaq olar. Fit verildi və ikinci hissədə başladı. Cedir Mezquay bas. Əsgərdən Zaurinho. Oy, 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 yatıb Vitalik. Vitalik yatıb, qardaş. Haradan gəldi? Qoyurlar Vitalik yatıb. Oy, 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 gol. Pay yazdı. Uşaqlar, qapını örtün oradan, qapını örtün. Royal. Hesabı bərabərləşdirdim. Hesabı bərabərləşdirdi Royal. Bravo. 4-4 oldu hesab. Uşaqlar qapını bağlayın oradan. İşi düşür kameraya. Öpürəm. 4-4 oldu hesab. Bəli bu günləri Hard Rock komandası gördüyünüz kimi. Baxmayaraq ki rəqib qədim qaladır. Heç də. Heç də şey eləmir düşünməsələr, yəni çəkinmir rəqibdən. Deyək ki, axıra kimi oynayacaq. Düz rəqib, qədim qala da dediyim kimi, yəni kifayət qədər. Biraz zəifdir, 5 nəfər rəqib edeyim. Kimi orucdu, oy, xoruş. Yaxşı bir ötürmə idi, biş bir ötürmə belə deyək. Xitri bir öpası idi. Abay verməyən, dərək ola bilər. Yax, səbər Vitalik. Deyəsən, yaxşı oynadı orada Vitalik. Qardaş, hava üstüdür. Şərh eləmək də çətinləşir. Boğazım qoruyor. Sonra deyilər ki, oruç tutat da. Bu işi gör buraya qardaş. Bu işi oruç tutat da görmək çətin olacaq.
Bu isti havada hem de sus şerh eləmək, danışmaq saatlarla. Real. Beyler özü giyedir Kemal'a kaptana bebiş. Hop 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 köşeyi maladiz. Koşum geldi. Real. Real solaxaydı gördüğünüz gibi ancak solundan güpuladır. Əsgər. Keçen oyun Real yok idi. Komanda da kömür yapmadı komandasını ama bugün gördüğünüz gibi müjde gelip bilir. Kaşşay puanlı Afgan iyi. Ay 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 ay. Az qala, az qala hesabda komandasın. Ben çıxadıcıydı bu oyuncuyuz. Real. Real bağışlayın böyle. Əsgər gəldi, necə yer əsgər? Getdikcən aşağı düşür. Qabaqdan aşağı doğru gedir. Qəşəb zərbə. Belə plotlu, mulotlu bir zərbə idi. Ama dəqiq değil. Əfqan. Daha doğrusu qapısı qaytardı. Cavid yaxşı oynadı. O da iyi. Zavrinho. Oy, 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 oy. Nə baş veriyor burada? O anda vuran bədlər. Beylər. Beylər özü reliyə sürət yığır. Zərbə vura bilər buradan. Ve kapısıdan, kapısı kaytarmıştı Cavid. Yaxşı oynadı. Oy, xoroş, xoroş, bravo. Yenə Cavid, yenə bravo. Beyler. Rəsgər ucuza açdı lan, gel top götürür. Yer qabaqda onsuz təminat yoxdur. Topla mənə təmin eləmirlər, onsuz da məcburam arxaya kimi gəlim özüm. Əviş, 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 baxır, əviş, hər yer qurur. Royal. Məhi, Məhiyyəddin, hoppa. Xoruş, xoruş Məhiyyəddin. Antikvarnitski, Antikvarnitski hərəkətlər. Royal. Real. Mehi, mehi yok ki. De bilmedi. Sattar kaşşak gider. Oy, oy, oy. Yavaş, yavaş. Yazığın qılçın qırdın. Yazığın qılçın qırdılar. Cavid idi desin. Cavid idi. Ne Cavid idi orada duran. Kıştanlar. Yazığın ayağın. Yeri kişi ayağın var. Bilin kıştadız. Beyler. Arxıya məcburdu oynasın. Vitalik solcuna ha. Əbiş şöhniyəcək fikirləşdi sağa ötürdü. Rəskər solcuna ha. Təzdən bir də bəylərdə top kapitan. Qaşşı zərbə ama elə bir ki biraz birazcık qacaq biraz elə bir ki dəqiq deyildi. Nemət. Nemət özüm. Hop hop qaşşı mı? Maçubi maçubi eləməklər. Və Cavidin beyni söndü bir anlıq qapıdan qapıya vurdu və qapıcı bıraxar. Beylər. Real, Real özür. Oy, oy, top dirilə bilər. Zavrinho, Zavrinho gelər, Zavrinho. Oy, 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 oy və nə baş verdi. Epizod tasın uşaqlar, epizod tasın deyəcək. Zavrinho iyi Settar. Oy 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 baş kapıda. Gol sağ yansıda. Ve bu da gol. Poladlı Efkan. Poladlı Efkan. Golu vurdu. Poladlı Efkan golu vurdu. Ve süo. Ne oldu ne baş verdi? Gol oldu da. Ne baksın gol oldu. Vaxta stop vaxta vara bakılır. Vara, vara bakıldı, vara bakıldı ve kim deyir qoldu ve devam edin. Oyunumuzu oynayın, böyle oyunumuzu oynayın. Zavrinho. Afgan.
koptırıldı Afgan'a karşısın. Oğlu Angola'nın 4 tane topumuz oldu. Zorinho. Zorinho gelir 5-4 hesap Gerdem Galan'ın. Minimal üstünlüğü var hele şu oyunda. Royal. Royal, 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 Royal sola iyi. Gol. Vay usta bu sefer ise medet. Medet adın yazır tabloya. Düzü tabloda adı ya, çıkmadı ama. Esul 2 golün müellifi medetti. Bravo medet. Maladis, maladis medet. Alkış değil, kim alkış değilsen. Kim alkış değilsen medet. Hesap 5-5'di. Hesap 5-5'di. Ve stof vara bakılır, vara bakılır. Ve vara bakıldı, hakim vara baktı. Hakim vara baktı ve golü qeyd alır. Golü qeyd aldı hakim. 5-5 olur hesap. 5-5'di. Kim vuracak buradan? Zorinho. Zorinho. İyip zarbe yok. Canlı setten kaydı top ve Nemet altı başlayacak tez. Merkez oyna setler arkaya. Cavit. Cavit topladı göre ne diyeceğiz sonra Nemet, Nemet. Gedir yavaş yavaş gedir pasını verdi iyi. Oy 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 ne çarptı Vitalik. Ve kuadradaki medet, medet, medet zarbası. Gol. Oy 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 bu ne goluydu böyle. Bu ne goluydu kardeş. Bir de yakından sifatını çekim senin. Bir yakından bir sifatını çekim. Kimsen sen, oradan gelirsen. Bu ne goluydu böyle. Dokuzluğu cırdı dağıttı. Dokuzluğu cırdı. Şimşek kimi getti top. Hiç kapısı bir dayalı ki elleri cırılıp. Piyes çatka gidip elden. Elcekler yuha çıkıp. Bu ne goluydu böyle. Bravo. Bravo bravo. Simo medet. Hakikaten de hukka verdin sen bu sefer. 6-5 oldu hesap. 6-5. Hard Rock kamazı sensasyone mensasyone kabağa keçer. Ve Hard Rock kabağa keçir ve görək komanda oyun axıra kimi belə bir nəticəni qoruyub saxlaya biləcəkmi? Nəsə vəziyyət gərginləşiyor Hard Rock kamandasında. Deyə bir deyə gəldim qala kamandasında. Bir topu, bir kapı. Uşaqlar kapını örtün. Kapını örtün oradan, kapını örtün. Oradan kapını örtün şuralar. Kapını örtün. Kapını örtün. Elvin. Kapısı üstü yerinde de. Afgan. Yok. Zerbesi top köylere gitti. Sefer alınmalı. Bu sefer alınmalı. Hoppa köşe hareketler. Bir kazan yeter. Bir iki nefes çıkılır. İkinin biri. Oy oy oy. Zavid bravo. Zavid mühteşem. Tarttı. 100% gol. 100% gol olan ve Cahangir debide çıkmıştı. 100% gol olan xilas edildi komandanı. Bravo Zavid. Hakikaten Heyrat Hamiz tertemiz oynadı. Maladis kapçıyız, maladis. Real. Eşe bir yarı pas, rastgar. Yok. Ve kapçı yerindedir, kapçıyız yerindedir. Nemet. Eşe bir yarı pas, Zorinho gol. Mühteşem bir gol. Bravo Zorinho, hala bir çıkış, hala bir böyle tokunuş topa ve bu top setkiye doğru gitti, bravo. 6-6 oldu hesap, dramatik oyun gidir. Hiç kim gözlemezdi ama oyun dramatik gelir. 6-6, 12 golün şahidiyik. 12 golün şahidiyik. Altı altı, gedim qalalı. Qapçını dəyişdilər, Vitalik dedilər, get biraz dincəl, papiros çək. Get biraz dincəl, istirahat elə.
Baxsın dəşdə, Cahangir qapıya qoyula digid bez qapıda, fırran. Babay Elvin, yeh! Elvin də ancaq ucduyur, ancaq ucduyur, nə var Bağıstan? Ancaq ucduyur, birinci ikinci turlarda qəşək qollar vurmuşdu, uclanmışdı qapıya dedi, ondan sonra ancaq ucduyacam, ancaq ucduyacam. Pırla buradan, pır deyilər, pırla. Əsker! Əsker, hər yer baxır, fırır, yöyə, neyək? Özü gedəcək, qəşək də gedir, amma zərbəsi. Əfsar olsun ki, dəqiq deyil. Uzun bir rötürməz, Avrinyo! Oy, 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 oy! Bu da qol olsaydı, həqiqətən möhtəşəm skoy bir performansı göstərmiş olardı Avrinyo. Düzdür, onu da göstərir. Komandanın baş məşqçisi antrenörü. Olaq Əfqan. İşe bir pas. Avrinyo. Uzun oldu. Nəyəsə biraz bu səhvər. Əfqan. Əfqan baxır. Pas səhvdir. Əsker. Əsker gedəcək. Sürət yığır. Əsker. Matsibiya. Matsibiya birin keçir. İkisini keçir. Baxır. Royal top. Ötürüldü. Mədət. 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 Balda Əfqan uzun bir pas. Zaurinho. Udar qapçıs yerində. Qapçıs yerində qarnıyla topu tutdu. Bravo. Real. Xaroş. Xaroş. Və küncdən zərbə alacaq. Küncdən zərbə. Oy, oy, oy. Çox təhlükəli idi Əfqan. Məhi yaxşı çıxdı. Oyna, oyna, oyna. Top çıxmayıb. Dəyməmişdi, dəyməmişdi. Dəyməmişdi, dəyməmişdi. Oy, oy, oy. Bu nə idi belə? Bu nə idi? Qol olsaydı, həqiqətən də perfecto bir qol olardı. Və top qırmızıda out. Sattar, yox, zərbəsi qabağın kəslər və küçdən zərbə qazanır. Sattar, xoruş, belə moşlu bir zərbə, out qırmızılarındır. Zaurinho, arxıya, Sattar. Elvin, yox, keçə bilmədi Elvin, top out yenə qırmızılarındır. Qədim qala komandası. Oy, xoruş, xoruş, xoruş. Xoruş, maruş. Elvin, qaç, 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 arxıya. Mədət. Mədət. Uzun bir pas yəqin kələsi kələ top çatmadı. Sattar, Sattar, Sattar özü gedir. Hələ ki, bari-bari gedir topuğunu maşıla. Sattarın da ayaqları 3 metr damısı. Və fol var idi, kim deyir, qırmızılar başlamalı. Onu götürəndə komanda çox səliqəli oynayır bir-birinə qarşı. Zaurinho. Oy, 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 qapı dirəyi. Bu səfər qapı dirəyi imkan vermədi. Əsker. Hesab 6-6-dır. Hesab 6-6 bərabər hesabdır oyunda. Qədim qala komandası rəbətə ki, tələsir. Komanda xatirmək istəmir. Zaurinho, Zaurinho. Qol, bayazda, bayazda. Zaurinho və yenə də Zaurinho diqqət mərkəzindədir. Bravo. Komandanın baş məhcisi El Capitano və ağa kişi də El Capitanodur. Bildiyiniz kimi rəsmi olaraq ağa kişi də Capitanodur. Maladis, maladis. Hesab 7-6 olur. Qədim qala komandası önə çıxır, önə çıxır. Və bugünkü oyunda xatirmək istəmir əlbəttə qədim qala və istədiyinə hələ ki nail olur və qələbəyə doğru gedir oyun. Əsker, Əsker, zərbəsi. Qap su yerindədir, canavar skoy, qapçıyız. Canavar skoy, möhtəşəm skoy oynadı. Yeah.
Yox, topu saxladı, yox saxladı, əbiş saxladı. Cız eləyə bilmədi. Gedə Zaurinya gedir. Zaurinya özü iyi boş qapı qol. Yox, boş qapı qol olmadı. Ağa kişi bu topu setka qovuşdurdu. Qapçıs vaxtında, vaxtında özünü attı. İndi kontratak ola bilər bəli. 4-2-yə çıxılır Real. Realın zərbəsi iyi. Vay, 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 başlıqdı. Dəhşət, Dəli Xana dramatik gedir. Son dəqiqədə Zaurinho, Zaurinho, iyi. Oy, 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 oy. Burada nə veriyor baş, burada nə veriyor baş və timeout götürür Qədim Qala komandası. Qədim Qala komandası timeout götürür. Bir top üstünlükləri var və boşluqlar yaranır. Boşluqlar var oyunda, ona görə də Qədim Qala deyir ki, davay, davay, davay. Time out götürək, biraz oyunun temposunu aşağı salaq, yoxsa belə geçsə vəziyyət gərgin olacaq. Normal. Yes. Bugün de game over değilsin. Game over. Ve time out bitti. Oyuna devam. Oyuna devam. Satar. Satar gedir, Satar gedir, yox. Zərbəsi dəqiqdir, Cahangir atacaq. Mədət, Mədət özü, özü irəliyir, Mədət gedir, Royal onu oynadı. Royal pas keçmir. Məhi, Cahangir, Cahangir nədir başlığında? Ələsgər, Ələsgər, oy xaroş, xaroş, Ələsgər, Ələsgər gedir, pasını verdi. Oy xaroş, bravo Cavid. Əla, əla çıqab, siz əla oynadı. Top ne oldu, ne baş verdi o da. Ne oldu? Ne oldu orada, tam başa düşmedim. Medet yerdeydi. Mehi. Başlayacak Mehiyeddin. Ne oldu? Ne Cavit hoppana düşür Cavit. Ne oldu? Cavit deyir ki ne olacak day? Yerimiz adilikler. Görmürsən. Rəskər. 7-6 da hesab. 7-6. Bir top üstünü var Qədim Qalanın. Və out. Boşluq var qırmızılar. İstifadə edəcək bu boşluqdan. Ağa kişiyim. Solcundan irəliyir, pasını verdi, yox. Zara top çatmır. Səttar yaxşı oynadı, bravo Səttar. Zaur. Zaur özü, qəşşi hərəkətlər. Arxıya bir pacavir. Sağa Zaurinho. Qədim Qala komandası. Güzü gedib ki. Oy, ay, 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 ay. Və nəhayət ki Babayev Elvin öz qolunu vurdu. Babayev Elvin də bugünkü qələbiyə öz, belə deyək, öz addımını atdı bəli, bugünkü qələbədə öz addımını da atdı. Şəbiş, yox keçə bilmir. 2 top üstünü var. Qədim Qalanın 2 topdur. 8-6 da hesab. Və bişə qarşı fol var idi Real. Yox. Yenə yox. Bəylər topa çatdı, amma dəqiq olmadı dərbəsi. Baba.
Elvin. Boşluk var, boşluk var. Zaşta da şu. Kadın kalkan masası görüntüsü yoğurluk. Çünkü uşaqlar oruzlu. Çetin de oynamak. Bu saatlerde. Aşı arkaya. Ve kapsiyiz yerinde. Polda Efkan zərbəsini qeyd eləmək lazımdır. Şey, Moşlu pilotla getdi ama qapsız yerindədir. Akşi arxıya Səttar. Yox, səhv bir pasıydı. Bu bəylər gedəcək. Sola bir pas Royal. Royal, Royal özü. Royal baxır. Royal zərbəsi. Yox. Və tələsmiydi. Cavid əlbəttə ki, vaxt yeri atmaq lazımdır. Uşaqlar yorulub dincəlmək lazımdır. Həbiş, baxır, hərir, fırır, Royal, basa gəl, əsgər, oy, qapı tri, və təybətə Zaurinho çıxacaq, Zaurinho, baxır, görək, boş qapı, oy, gol, bayılsa daha bir gol Zaurinho, daha bir gol. Dördüncü golü səhvləmişə oyunda Zaurun dördüncü golü poker elədi. Və bombardirlər siyasında da öz mövqeyini yavaş-yavaş yaxşılaşdırır bu oyuncu. 9-6. Qədim qalanın üstünlüyü UJ 9-6-dır. Zaur özü hərəkət və Korpsla yaxşı oynadı. Əsgər. Royal. Royal. Göhniyə necə Royal zərbə indirməyə qərar verdi. Amma zaşitliklər yaxşı oynayır. Üç top üstünlüyü var qədim qala. İnanmıram ki, qədim qala üç top üstünlüyü. Əldən verə. Yox, burada top. Bir bara baxmaq lazımdır hakim. Orada bir gol yox idi. Məncə stop çöllə ilə bir dəydi yerə. Yəni qolluq bir epizod deyildi. Real. Amma hər şey ola bilər əlbəttə ki. Ola bilsin ki gol olub. Əsgər zərbəsi üçün təzdən bir bloklanıyla bloklaya girirlər. Səttar. Xaroş. Əsgər gedəcək, sürət yığır Əsgər. Zərbəsi yox. İmkan vermirlər ki qol vuraqdır Əsgər, imkan vermirlər. Əbiş sağa. Və oyun da bitdi. Qədim qala komandasın bu qələbə ilə təbrik edirik. Çox inamlı qələbə qazandı. Düzdür, çətin oldu biraz. Çətinlik çəkdilər, amma ki qələbəni əldən vermədilər. Like verin, abunə olun, paylaşın və həmişə bizi izləyin. Gələn görüşlərə dək sağ olun, sağlıqla qalın. Uğurlar.